Hamıya salam, mən Gülya Mehra, sevimli dad kanalıma hoş gəlmisiniz. Mən bugün qərara gəldim ki, hər şeyi kənara atıb təmizlik haqqında bir video paylaşım. Təmizliyi mənim kimi sevən xanımlar, əgər su ləkəsi düşmüş güzgünüz, bəyazlığını itirmiş duşunuz, unitazınız və yaxud da umuvalnikiniz varsa, onda bu videoya axıra kimi baxın. Heç bir mağazaya gedib hansısa təmizləyici vasitə almağınıza ehtiyac yoxdur. Ev şəraitində hazırlanan vasitəni sizlərlə paylaşacağam. Əgər maraqlıdırsa, buyurun izləyin. Bunun üçün bizə lazımdır qab yuyan şampun, Bemalux soda, adi soda da ola bilər və iri dənəli duz. İlk öncə duzu əlavə edirik, sonra qab yuyan şampunu və Bemalux soda. Heç bir su əlavə etmədən qarışdırırıq. Belə bir maçalka köməkliyi ilə umuvalnikinizin ləkəli və saralmış ətraflarını və hər yerini təmizləyirik. Vasitənin içindəki duz çətin gedən ləkələri cızır təmizləməsini rahatlaşdırır. Bu vasitə ilə hamamınızda hər bir problemli əşyalarınızı asanlıqla təmizləyə bilərsiniz. Kafellərinizdən tutmuş plasmasınıza kimi. Beş dəqiqə gözlədikdən sonra ilıq su ilə durulayın. İnandırım ki, umuvalnikiniz uzun müddət parlaqlığını və bəyazlığını itirməyəcək. Əgər su ləkəsi düşmüş güzgünüz varsa, bu vasitə ilə heç bir əziyyət çəkmədən təmizləyə biləcəksiniz. Gördüyünüz kimi güzgü su ləkəsindən əziyyət çəkir və mən bunu sizin gözlərinizin önündə təmizləyirəm. Gördüyünüz kimi, baxın, güzgü oldu güzgü kimi. Mən həmişə duşumun təmizliyini bu üsulla edirəm. Əgər bu videom sizi qane etdisə, like etməyi və kanalıma abunə olmağı unutmayın. Sağ olun, salamat qalın. Öz fikirlərinizi də videonun altında qeyd etməyi yaddan çıxartmayın. Hələlik!